Prezident İlham Əliyevin tapşırığına əsasən Şuşa şəhərində bərpa və yenidən qurma tədbirləri davam etdirilir. Kanal 13 reportaj istinadən xəbər verir ki, hazırda şəhər salma prinsiplərinə uyğun olaraq bərpa və yenidən qurma işlərinin layihələndirilməsi üzərində işlər aparılır. Həmçinin qeyd olunub ki, şəhərdə yaşayış üçün yararsız istismar müddəti başa çatmış və qəzalı vəziyyətdə olan bəzi binaların sökülməsi də həyata keçirilir.